Bakıda daha bir ərazidə binaların söküntüsünə başlanılacaq. Paytaxtın Nizami rayonu Qaraqarayev metro stansiyasının ətrafındakı qəzalı vəziyyətdə olan 2 mərtəbəli binalar da plana düşüb. Həyata keçiriləcək pilot layihə nəticəsində istismar müddətini başa vurmuş və qəzalı vəziyyətdə olan binalar söküldükdən sonra yerində hündür mərtəbəli binaların inşasına başlanılacaq. Artıq tikinti işlərinə aparan şirkət rəsmiləri sakinlərlə danışıqlara başlayıb. Uzun illər 2 mərtəbəli binalarda Şəhər vətəndaşlarına yeni tikiləcək binalardan mənzillər təklif olunur. Yeni inşa olunacaq binalardan mənzil almaq istəyən vətəndaşlar əvvəlki evlərindən 20 kvadrat metr əlavə mənzilə sahib olacaqlar. İnşaat işləri getdiyi müddətdə isə sakinlər kirayə pulları ilə təmin ediləcəklər. Evlərinin kvadratından asılı olaraq sakinlər 400-500 manat arasında kirayə pulu alacaqlar. Qeyd edək ki, tikinti işlərinə 2 mərtəbəli binalarda yaşayan sakinlərin hər birilə razlaşma əldə olunduqdan sonra başlanılacaq. Digər rayonlarda bəzi vətəndaşların həddən artıq kompensasiya tələbi tikinti işlərinin yarada qalması ilə nəticələnib. Buna görə pilot layihənin icra edilməsi üçün 100% sakinlərlə razılıq əldə olunması gərəkdir.